Bir neçə gün bundan əvvəl çoxcuman bir çoxunuzun tanıdığı Gürkan özel bir yayın keçirdi ve həmin yayının daxilində workshop'a daxil olan ve satış edən şəxslər var idi. Yayının daxilində bir çox mövzulardan bəhs elədilər, əsasında tədarük mövzularından, stoklu satış mövzularından vs. Mən də bir neçə sual verdim ve suala cavablandırdılar, ama əsas sizi maraqlandıran hissə indi başlayır. Yayının daxilində gördüm ki, bir çox insanlar bu bazara girişməyə başlayıb, yəni həm Türkiyədən, həm Azərbaycandan Shopify'a başlayan çox insan var. Ve üstelik bizim hələ də Azərbaycan daxilində, yəni Azərbaycandan Shopify dropshipping eləməklə bağlı tam təkmil bir təlimimiz yoxdur. Yəni aldığınız təlimlər ya Türkiyədən təlimlər olacaq, ya da ki xaricilərdən olacaq, ki onların heç biri bizim situasiyayla eyni dərəcədə deyirlər. Yəni biz Azərbaycanda yaşayırıq, onlarsa ya Türkiyədə ya da Amerikada yaşayırlar. Ona görə də onların düşdüyü vəziyyətlə, yəni onların dropshipping eləməsi ilə bizimki bir deyil. Ona görə də bir çox insan elə pulunu təlim almağa yatırır və təlim aldıqdan sonra başlayır bu işləri öyrənməyə, öyrəndikdən sonra da bir çox problemlərlə qarşılaşıb bu işi yarımçıq şəkildə qoyur. Əslində söz vermişdim ki, hardasa 20-30 min ziroya gəldikdən sonra təlim hazırlamağa başlayıram, amma artıq görürəm ki, indən rəqabət çoxalmağa başlayıb və irəlidə sizi belə böyük bir rəqabətin içinə salmaq istəmirəm. Yəni mən təlim paylaşdığım sırada siz bu bazara daxil olsaydınız, onda artıq biraz gec olmuş olardı. Ona görə də bu həftədən etibarən tamamilə pulsuz şəkildə, necə ki eBay dropshipping üçün eləmişdik, sıfırdan Shopify dropshipping təlimlərinə başlayırıq və bu təlimlər daxilində sıfırdan məhsul araşdırma, məhsul tapma, mağaza dizaynı, reklamlar, araşdırma, ağlınıza gələ biləcək bütün detalları danışacağıq. Üstəlik mən Azərbaycandan olduğuma görə, təbii ki, mənim yaşadığım təcrübələr sizə tanış olacaq. Yəni siz də Azərbaycandan olduğunuza görə eyni şeyləri edərək, eyni metodlarla gedərək satış əldə edə biləcəksiniz. Mən hələ ki 2 satış eləmişəm. Düzdür, istəyirsinizsə şəffaflıq baxımından bu satışları sizə göstərim. Shopify panelimə daxil olurum. Buradan analitikalar hissəsinə gəlirəm və ümumilikdə satış miqdarını görə bilirik. Bu da cəmi 2 dənə sifarişimizdir. Düzdür, 18 nəfər add to cart eləyib, yəni karta əlavə edib məhsulu və üstəlik 8 nəfər də checkout səhifəsinə qədər gəlib çıxıb və daha sonra saytdan çıxıblar. Təbii ki, hələ ki yoxlama mərhələsindəyik, məhsullar yoxlayırıq, kreativlər yoxlayırıq, fərqli-fərqli kütlələr yoxlayırıq və s. kimi şeylərdir. Amma əsas məsələ odur ki, bundan satış eləmək mümkündür. Yəni bunu özüm artıq təcrübə edib görə bilirəm ki, Shopify-dan həqiqətən də satış eləyə bilmək mümkündür. Düzdür, istəyirdim ki, təxminən 20-30K ziroya çatdıqdan sonra təlim hazırlayım, amma artıq görürəm ki, indidən o qədər insan bu Shopify dropshipping-ə başlayıb ki, biz o sıraya çatdıqda bir təlim hazırlasaq və sizi də bu işə başlatsaq, onda gec ola bilər və həmin bazar artıq dropshipping-lərlə dolu ola bilər deyə rəqabət də böyük olacaq, beləcə sizin satış alma ehtimalınız azala bilər. Ona görə də istədim ki, elə bir yerdə başlamış olaq və mən də sizə bazardan qədər kömək edə bilirim, çünki hal-hazırda mənim yetərincə vaxtım var. Elə isə hal-hazırda etməli olduğunuz bir şey var, açıqlama hissəsində yerləşdirdiyim linkdə bir forum var, eləcə də bunu şərhlərdə yerləşdirəcəm. Bu forumda adınızı, soyadınızı və mailinizi qeyd etməyiniz kifayətdir, daha sonra təlim başladıqda sizə mail vasitəsilə bildiriş göndərəcəyik. Hələ isə kanala abunə olub gözləmədə qalmağı unutmayın, təlimdə görüşərik.